Hamı yox yalnız səs almır, bugün fərqli mövzusuna qarşınızda. Elə anlar olur ki, heç nə həvəsimiz qalmır. Hər şeydən bezirik. Su stəkanını qaldırmağa belə taqətimiz olmur. Bu vəziyyətin yaranmasının həm mənəvi, həm də fiziki səbəbləri var. Bəzi insanlar yorulduqda belə özlərini uğursuzmuş kimi hiss eləyirlər. Mən yoruldum, mən bacara bilmədim, yenə uğursuz oldum deyib özlərini həqiqətən də halsız vəziyyətə gətirirlər. Həyatda uğurlu olmağımız qədər də uğursuz olmaq kimi bir haqqımız da var. Sanki modern zaman bizi sıxışdırıb, ancaq sən uğurlu olmalısan, sən nələrsə bacarmalısan, uğursuz olmamalısan, əgər uğursuz olsan, geridə qalacaqsan. Modern zaman bizi sıxışdırmağın əsas misallarından biri də məktəbdə gördüyünüz o şərəf lövhələridir. Yəni bununla demək istəyirlər ki, o bacardı, o şərəflidir. Sən oxumadın, sən bacara bilmədin, sən şərəfsizsən. Belə olanda da həm uşağın beynində uğursuzluq olmamalıymış kimi bir hiss yaranır. Hər dəfə nələrsə bacarmayanda özünü uğursuz, heç nəyə yaramayan kimi hiss eləyir. Həmin bu uşaqlar da bu zənciri davam elətdirirlər. Öz uşaqlarını sıxışdırıb sən uğursuz olmamalısan, deyirlər. Bəlkə də nəyisə həvəsin yoxdursa, nələrdənsə bezmisənsə, sadəcə yorulmuş ola bilərsən, sadəcə dincəlməyə ehtiyacın var. Əslində, məntiq olaraq, uğurlu olmaq üçün dəfələrlə uğursuz olmalısan. Modern zamanın bizim beynimizə yerləşdirmək istədiyi odur ki, doğulan kimi həyatda hər anın uğuru keçməlidir. Sən uğursuz olmalısan ki, nələrsə götür qoy eləyə biləsən. Bataqlığa batmalısan ki, gələn dəfə o bataqlığa batmamaq üçün çıxış yolu axtarasan. Həvəssizliyin əsas səbəbindən biri uğursuzluğunu qəbul eləməməyindir. İkinci əsas səbəblərdən biri də mərhəmət yorğunluğudur. Hər insanın içində mərhəmət deposu deyə bir şey var. Əgər çox mərhəmətli insansansa, insanlara həddindən artıq çox yaxşılıq eləyirsənsə, empatiya qurursansa, lazımsız insanı lazımından artıq kübarlılıq görsədirsənsə, onun qarşılığını almayanda əlbəttə ki, sizdə həvəssizlik yaranacaq. Bir müdür düşünün, özünüz də işçisiniz. Müdür sizə daim iş tapşırır, sizi yorur. Ayın axırında da qarşılıq kimi çox cüzi bir maaş verir. Mən bir işçi olaraq görərəm ki, çəkdiyim əziyyətin qarşılığını ala bilmirəm. Çox təbii ki, istefa verib o işdən çıxacam. Amma beyninizlə özünüzü müdür və işçi əmr verən və əmr alan kimi təsəvvür eləsəz, sizin istefa vermək kimi bir haqqınız yoxdur. Lazımsız insanlara dəyərindən artıq hörmət qoyanda, empatiya quranda, ondan həmin enerjinin ən az yarısından yarısında ala bilməyəndə, əlbəttə ki, həvəsiniz ölür. Hər kəs məmnun etmək istəyən bir insansızsa, mərhəmət göstərən bir insansızsa, çox güman ki, bunun qarşılığını ala bilməmişsiniz və ona görə də həvəsiniz ölüb və nələrəsə taqətiniz qalmayıb. Ona görə də göstərdiyiniz mərhəmətin sayını məncə azaldın. Azaltdığınız andan etibarən bu həvəssizlik problemini də aradan götürə bilərsiniz. Əslində biz bu mənəvi yorğunluğu yaşadığımız vaxtda beynimiz bizə nələrsə demək istəyir. Beyni dili olsa dil açıb deyərdi ki, İzzət, mənə elə gəlir bəsdir, biraz dincəlməlisən, bu qədər sıx çalışmağın səni depressiyaya apara bilərmiş kimi bir mesaj vermək istəyir. Əgər videonu bura qədər sıxılmadan izlədinsə, çox sağ ol, ey gözəl insan. Məhəmməd Əlinin də dediyi kimi, yorulanda əlini üzməyi yox, dincəlməyi öyrən. Bugünlük bu qədər, gələn videoda görüşmək üzrə.